Müştərilərin dediyinə görə Bakıda son vaxtlar əksər bank filiallarının qarşısında bu cür mənzərəyə rast gəlinir. Banklar səhər saat 10-da açılsalar da saat 5-dən gəlib növbə gözləyənlər var. Kimi krediti ilə bağlı, kimi bank kartını almağa gəlir. Başqa səbəblə banka işi düşənlər də var. Günlərlə gəlib növbədə gözləyib banka ayaq basa bilməyənlər də az deyil. 3 gündür dalbada gəlirəm. Burada qadın var idi, 11 gündür gəlirəm. Deyirik, hesabımıza bankın özündən bizə verin nömrə. Siyahı o cür olsun da, nömrələri götürək, elə rahat daxil olaq. Onu da vermirlər. Yəni, gümanım yoxdur ki, mən bugün saat 2-yəcəm, burada qəbula girə biləcəm. Heç cürə mümkündür. Hər gün gəlirik, saat 10-dan 2-yə kimi vaxt veriblər və hər bir nəfəri təqribən 45 dəqiqə, 1 saat vaxt aparır ki, kartını alıb çıxsın. Halbuki o 5 dəqiqə, 10 dəqiqə olan bir şeydir. Polisə müraciət eləyirsən, polis deyir, bankın üstünə atır, bank da deyir ki, polislə iş düzəldə bilmirik. Biz də qalmışıq ortalıqda. Dəfələrlə də zəng vurub qaynar xəttə şikayət eləmişik, şikayətimizə də baxmırlar. Bu növbələrdə sosial məsafə gözləmək, maska taxmaq da yada düşmür. Xüsusi karantin rejiminin tələblərinin pozulmasından narahat olanlar da var. Yəni üst-üstə cəmaət hamılıqla dayanıb nəfəs-nəfəsə. Yəni koronavirusdan əgər biz qorunuqsa, burada elə hamı xəstələnməli mümkün olan bir şeydir. Müştərilərin dediyinə görə bu cür durum pandemiya dövrü başlanandan yaranıb. Elə ölkədəki banklardan biri, Kapital Bank da baş verənləri pandemiya ilə bağlı yaranan vəziyyətə bağlayır. Bankın marketing departamentinin direktoru Günel Fərzəliyeva bildirir ki, hazırda əməkdaşlarının yalnız 50% işə çıxır və əgər normalda əməliyyat üzrə hər filialda 7 əməkdaş çalışırdısa, indi onların sayı 3-dür. Digər tərəfdən koronavirusa görə işsizlərə, sahibkarlara verilən ödənişlərin böyük bir hissəsini, ötən ay bağlanan banklardakı əmanətlərin ödənilməsini də bu bank həyata keçirir deyə filiallar önündə müştəri növbələri yaranır. Kapital Bank ənənəvi bank əməliyyatları üçün filiallara gələn müştərilərinə onlayn xidmətlərdən istifadə etməyi tövsiyə edir. Bank məsələləri üzrə ekspert, hüquqşünas Əkrəm Həsənov hesab edir ki, bu cür durumun yaranma səbəbi ölkədə illərdir ki, bank xidməti səviyyəsinin aşağı olmasıdır. Ekspert deyir ki, sosial təminatı aşağı olanlar da daxil. Vətəndaşların əksəriyyətinin buna dək artıq bank hesabları olmuş olsaydı, indi banklara ən azından bank kartları üçün müraciət edənlər növbələrin bu qədər uzanmasına şərait yaratmazdı. Vətəndaşların çoxunun bank hesabı yoxdur. Özəxüsusən də bax bu az təminatlarında, yəni bunların bank hesabı yoxdur. Əgər olsaydı belə problem indi olmazdı və bunun da əlbəttə burada təqsir dövlətin də var təbii ki, vaxtında bu işi təşviq etməyib. Bankların da günahı var ki, kifayət qədər aktiv deyillər. Vətəndaşların da prinsipçə var, amma başa düşürük ki, Azərbaycanda banklara ümumən münasibət pisdir. Yəni ki, etimad yoxdur. Yəni bu məsələnin köküdür. Əkrəm Həsənov indiki halda çıxış yolunu ən azından koronavirusa görə ödəmələr bank kartlarının açılması üçün xüsusi filialların ayrılmasında görür. Azərbaycanda koronavirus pandemiyası ilə bağlı karantin iyulun 1-nə dək uzadılıb.